Alpaqut Turan döyüş sistemləri üzrə 4-cü Azərbaycan birinciliyi keçirilib. Alpaqut Turan döyüş sistemləri üzrə 4-cü Azərbaycan birinciliyi keçirilib. Şağan İdman Olimpiya kompleksində baş tutan Alpaqut Turan döyüş növü üzrə 4-cü Azərbaycan çempionatına Aypara, Batur, Caymaz və Qurşaq sistemi üzrə 300 alpaqutçu qatılıb. Öncə Alpaqut Turan döyüş sistemləri üzrə 4-cü Azərbaycan çempionatının rəsmi açılış mərasimi olub. Mərasimdə Azərbaycan Alpaqut Federasiyasının prezidenti Vəzi Qudrət Nuriyev, Alpaqut Turan döyüş sistemlərinin qurucusu Kutsan Vasif Namazov, prezident administrasiyasının, Gənclər və İdman Nazirliyinin, İdman Akademiyasının rəsmiləri və digər qonaqlar iştirak edib. Rəsmi hissədən sonra Alpaqut Turan döyüş sistemləri üzrə 4-cü Azərbaycan birinciliyinə start verilib. Çempionatda Aypara sistemi üzrə komanda hesabı ilə birinci yeri Ağdam, ikinci yeri Suraxanı, üçüncü yeri Sabuncu. Cayma sistemi üzrə birinci yeri Mingəçevir, ikinci yeri Ağcabədi, üçüncü yeri Laçın. Batur sistemi üzrə birinci yeri Dinamo İdman Klubu, ikinci yeri Laçın, üçüncü yeri isə Şəmkir komandalar tutub. Yarış haqqında Azərbaycan Alpaqut Federasiyasının prezident Əvəzi Qudrət Nuriyev interaza danışıb. Tarix baxımından kısa zaman olsa belə bu 4 ildə biz böyük nailiyyətlər əldə etmişik. Dövlətimizin digər federasiyalara olduğu kimi bizim federasiyada böyük qayğısı nəticəsində biz bu 4 ildə təkmilləşərək ölkə daxilində 45-dən çox filial şəbəkəsi ilə təmsil olunuruq bugünkü yarışda. Növbəti planımız daha gələn il inşallah daha böyük filial şəbəkəsi ilə yarışları təşkil etmək. Mən düşünürəm ki, gənclərimizin federasiyalara, Azərbaycan Federasiyasının bölgədəki nümayəndəliyinə cəlb olmaları daha məqsədə uyğun və səmərəli olacaqdır gələcəkdə. Çempionatın sonunda yarış qalibləri mükafatlandırılıb. Qeyd edək ki, Alpaqutun tam adı Alpaqut Turan döyüş sənətidir. Müqəddəs döyüşçü mənasındadır. Alpaqut döyüş sənəti Türk döyüş sənətləri üzrə araşdırmacı, beynəlxalq dərəcəli idman ustası Kutsan Vasif Namazov tərəfindən Türk xalqlarının qədim döyüş sənətlərindən götürülmüş və müasir döyüş sənədləri ilə sintez olunaraq qurulmuşdur. Alpaqut döyüş sənəti Türk xalqlarının döyüş mədəniyyətindən qaynaqlandığı üçün bu idman növünün markası Turan döyüş sənətidir. Səbuhi Vaqifoğlu, Ramik Tağzadə, İnteraz.